Qaraçuxurda tam mərkəzdə həyət evi satılır. İzləyin. Allah xeyir versin. 4 sot yarımda 180 Buradan min. girirsən, holda ayaqqabı zad çıxartmağa, dəyişməyə. Evin qapısı budur. Bax, evə girdin, hol hissəsidir. Belə bir geniş holumuz var. Koridordan keçirsən, holdur. Evimizin zalıdır. Qapılar zadlar hamısı təzədir, görürsüz. Qəşəng yəni ucuz qapılardan qoyulmayıb. Öz üçün təmir eləyibdi. Pula ehtiyacı var qardaşın, yəni satır. Öz həyətinə baxır. Bax, ev öz həyətinə baxır. Görürsüz. Qəşəngdir. Arxa tərəfdə istəsən hovuz da salmaq olar, qabağı ağaclar əkib bağ elə. Ana ev yaxşı evdir.